Hazırda Ermənistanın baş naziri Nikol Paşinyanın yürütdüyü xarici siyasət xaotik xarakter daşıyır. Belə ki, rəsmi İrəvanın geopolitik mövqeyi qətiyyən davamlı deyil. Moskvadan İrəvana qayıtdıqdan sonra baş nazir Nikol Paşinyan Brüssel anlaşmaları ilə kəskin ziddiyyət təşkil edən mövqedən çıxış etməyə başlayıb. Halbuki ona qədər erməni baş nazir əsas hədəflərinin məhz Azərbaycanla sülh sazişi imzalamaq, Türkiyə ilə münasibətlərini normallaşdırmaq olduğunu qətiyyən gizlətmirdi. Və onun səfərdən sonraki mövqe dəyişikliyində Rusiya Prezidenti Vladimir Putinin Kremlində verdiyi təlimatlarının xüsusi təsiri olmamış deyil. Bir müddət öncə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin telefonla məhz Brüssel anlaşmaları üzrə öhdəlikləri müzakirə etmələri də bunu təsdiqləyir. Rəsmi İrəvanın bu iki başlı davranışları Rusiyanın Azərbaycan-Ermənistan sülh sazişinin hazırlanmasına, sərhədlərin delimitasiya və demarkasiya prosesinə hazır reaksiyası ilə cavablandırıldı. Və bu Kremlin mənsiz heç bir addım atma tələbi ilə rəsmi İrəvana növbəti xəbərdarlıq mesajla sayıla bilər. Kremlin Paşinyan hakimiyyətinə xəbərdarlıq mesajları bununla da məhdudlaşmır. Belə ki, hazırda paytaxt İrəvanda daxil olmaqla Ermənistanın bir çox yaşayış məntəqələrində Paşinyan hakimiyyətinə qarşı istefa tələbləri ilə kütləvi etiraz aksiyaları keçirilir. Rusiyaya bağlı olduqları qətiyyən şübhə doğurmayan revanşist müxalifət yalnız istefa tələbləri ilə də kifayətlənmir. Baş nazir Nikol Paşinyanın həbs edilməsinin vacibliyini də gündəmə gətirir. Bütün bunlar onu göstərir ki, Kreml Ermənistanda ixtişaşlar törətmək cəhdləri ilə Paşinyan hakimiyyətini çıxılmaz vəziyyətə salmağa çalışır. Məsələ ondadır ki, baş nazir Nikol Paşinyanın Ermənistan Təhlükəsizlik Şurası ilə Xankəndindəki separatçı terrorçu rejimin Qondarma Təhlükəsizlik Şurasının birgə iclasını keçirmək niyyətində olduğu barədə məlumatlar yayılıb. Bu barədə Ermənistanın Raparak nəşri Paşinyan hakimiyyətinə yaxın mənbələrə istinadən yaydığı məlumata görə həmin necə deyərlər birgə iclası məhz bu həftənin cümə günü baş tutacağı gözlənilir. Raparak vurğulayır ki, Paşinyan hakimiyyətinin bu adımın atılmasında əsas məqsədi baş nazirin əvvəlki bəyanatlarını redakt etmək, Qarabağın Azərbaycana təslim edilməyəcəyinə Ermənistan cəmiyyətini inandırmaqdır. Ancaq bu heç də o demək deyil ki, Paşinyan hakimiyyəti Azərbaycanla sülh sazişi imzalamaq planlarından əl çəkib. Bu görüşün gerçək məqsədi sadəcə olaraq məsuliyyəti bölməkdir. Ancaq onu da qeyd etmək lazımdır ki, Paşinyan hakimiyyətinin görüşmək istədiyi məsuliyyətin nəticələri Ermənistan üçün olduqca ağır ola bilər. Hər halda Paşinyan hakimiyyətinin Təhlükəsizlik Şuralarının birgə iclasını sonuncu dəfə 44 günlük müharibədən öncə Qarabağda keçirdiyi hələ unudulmayıb. Yekun nəticədə isə Ermənistan ordusu savaş meydanında darmadağın edilmişdi. Təbii ki, bu dəfə baş nazir Paşinyan növbəti təxribat iclasını Azərbaycanın Xankəndi və ətraf bölgəsində keçirməyə cəsarət etməz. Çünki bu halda rəsmi Bakı dərhal Azərbaycan ordusunu hərəkətə gətirmək üçün inkar edilmiş səbəb qazanmış olacaq və belə olacağı təqdirdə rəsmi İrəvana təzyiqlərini gücləndirən Rusiya belə Ermənistanı xilas edə bilməyəcək.